Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yassir li əmri vəhlul uqdətən min lisani yefqahu qavli. Allahın salam və salavatı olsun Peyğəmbərimizə və onun pak əhli beytinə. Salamlayıram dəyərli Mirac Media TV izləyicilərini. Əziz izləyicilər, yadınızda olsa, keçən dəfə biz Hacı Şahin Həsənlinin Xoşbəxt Ailə Modeli kitabından ailə mövzusuna toxunmuşduq. Bugün yenə həmin mövzuda xidmətinizdə olacağıq. Bildiyiniz kimi, əziz izləyicilər, hər bir insan rahatlıq axtarır. Lakin çox təəssüflər olsun ki, bu rahatlığı əldə etmək üçün ailədən başqa hər yerə üz tutur və müraciət edir. Əvvəla bunu qeyd edək ki, hər bir insanın ən ibtidai haqqıdır ki, rahat yaşasın. Və insan həyatı nə qədər aram və nizamlı olarsa, bir o qədər həmin insanın həyatında şükranlıq və sevgi hissi artacaq və insan ləzzətli yaşamaq istəyəcək və yaşayacaq. Aram yaşayış insanın fikrinin cəmlənməsinə və başqaları ilə münasibətlərin tənzimlənməsinə səbəb olur. Aramlığın yolu da məhz rahatlıqla mübarizə aparmaqdan keçir. Bu cümlə nə qədər ziddiyyət təşkil etsə də, bundan başqa çıxış yolumuz yoxdur. Misal üçün, əgər bir nəfər böyümək istəyirsə insanların gözündə, özü əvvəl gərək təvazökar olsun. Bir nəfər ki, təkəbbürlüdür, bildiyiniz kimi heç bir insan, yəni çox əksəriyyət insan onu sevməz. Ona görə də təvazökar olmaqla biz eyni zamanda böyüyürük, insanların gözündə böyüyürük. Bir insan əgər hörmət istəyirsə, bu cür davranmalıdır. Əgər bir insan başqalarından diqqət umursa, hörmət gözləyirsə, əksinə olacaq, hörmətdən düşər və onun hörmət qazanmaq niyyəti ilə etdiyi pis əməli, pis niyyəti heç kəs tərəfindən qəbul olmaz. Əleyhissalama belə bir nəsihət edirlər ki, ya Ali, müxtəlif cəbhələrdə iştirak etdiyinə görə, mübarizə apardığına görə sən yeməyini çoxalt. Həzrəti Əli əleyhissalam belə cavab verir ki, insan yeməyin çoxluğu ilə deyil, azlığı ilə güc tapar və fiziki güc və dözümlülük bu az yeməyi tələb edir və məhz həmin yeməkdə həmin vaxt daha az olan vaxt ləzzət eləyir. Bu qaydaları ailə daxili münasibətlərdə də tətbiq etsək, görərik ki, insan istədiyinə çatmaq üçün özü ilə mübarizə aparmalıdır. Misal üçün, valideyn əgər zorakılıqla öz haqqını, öz hüququnu övladın üzərində qurursa, bu heç vaxt müvəffəq olmaz. Ailə ədəbi haqda olan ayə və hədislərdəki qaydalar şəxsiyyətin sevgi üzərində formalaşmasına, yetkinləşməsinə təmin etmək üçündür. Məsələn, tövsiyə olunur ki, ata evə daxil olarkən gəlişindən ailə üzvlərini xəbərdar etsin. Bu bildiriş namünəsib vəziyyətdə olan ailənin özlərini toparlamağa fürsət verməkdir. Ata o qədər mehriban və böyük olmalıdır ki, ona qarşı diqqətsizlik və yaxud hörmətsizlik ailə üzvlərinə xəcalət hissi versin. Və eyni zamanda evin böyüyü hər şeyi nəzarətdə saxlayıb başqalarının, ailə üzvlərinin fəzasını məhdudlaşdırmamalıdır. Əksinə, evə gizlin girib kimin nə ilə məşğul olduğuna baxmamalıdır. Həzrəti Əli əleyhissalamın deyimi ilə desək, uyğunsuz vəziyyətdə ailə üzvlərini görən ata özünü görməzliyə vursa daha yaxşıdır. Hər nöqsana görə onları danlamaq, övladın həyasını aradan aparar. Əksinə, əgər belə görməzliyə vurmaqla davam etsən və hər nöqsana görə onu danlamasan, əksinə sən evladının həya hissini formalaşdırmış olursan və eyni zamanda o evlad sonradan öz səhvlərini toparlamağa çalışacaq və həmin həya hissi həmin uşağı öz səhvlərini toparlamağa, aradan qaldırmağa yardım edir. Qurani-Kərim bir neçə yerdə ailə münasibətləri haqqında bəhs edir və çox maraqlıdır ki, bu ailə əmrlərinin hamısına Allahın təkliyinə işarə edir. Bəqərə surəsi ayə 83,
Nisa surəsi ayə 36, Ənam surəsi 151, Ənkabut surəsi 29-cu ayədə. Bu ayələrdən ilahi sistemlə ailə münasibətləri arasında bağlılıq bəlli olur. Ailə bəşəriyyətin kiçik modeli kimi təqdim olunur. İnsanlar arası münasibətlərin ilahi dəyərlər əsasında formalaşmasını təmin edir. Həm ani hisslər, həm davamlı hissləri insan ailədə öyrənir. Valideynin bu işdə rolu həlledicidir. Valideyn ancaq övladının dərsinə, vaxtı-vaxtında qidalanmağına və yaxud da əylənməyinə fikir verməməlidir. Ailə münasibətlərdə qarşılıqlı sevgi və ehtiram qurulmalıdır. Əgər bu cür sevgi dediyimiz Şahin deyimi ilə desək, ailə münasibətləri qarşılıqlı sevgi və hörmət üzərində qurularsa, o zaman həmin ailənin gələcəyi olar və sağlam cəmiyyət həmin ailədən meydana gələr və eyni zamanda sağlam cəmiyyətin də sağlam gələcəyi olar. İnşallah biz də ümid edirik ki, bu dəyərli düşüncələrdən həm özüm, həm də siz Mirac Media TV izləyiciləri istifadə etmiş olarsınız. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.